Əgər reklamın günüdürsə, biz də reklam etməyi sevdiyimiz üçün elə peşəkar həkimlərimizi sizə reklam edirik. Şəfalı əlləri və müalicə üsulu ilə bir çox xəstələrin yastığını yüngülləşdirən həkim endokrinoloq Aytən Babaxanova artıq 11 ildən çoxdur ki, bu sahə üzrə fəaliyyət göstərir. Amerika, Almanya, İngiltərə və digər ölkələrdə endokrinologiya üzrə təhsil və təcrübə toplayan Aytən Babaxanova bir çox endokrinoloji xəstəlikləri asanlıqla müalicə edir. Endokrinologiya təkcə şəkərli diabetdən bəhs edən bir elm deyil. Endokrinologiya daxili sekresiya vəziləri, yəni hormonlardan bəhs edir. O deməkdir ki, harda hormon deyilən bir məfhum varsa, orada mütləq endokrinologun baxışı olacaqdır. Məsələn, zoblar el arasından desək, belə bir prolaktinomalar var, süd vəzisinin mastopatiya, xoş xəstəli dəyişkənlikləri, sonra son zamanlar endokrin sonsuzluqlar, məhz ginekoloji yox, endokrin səbəblərdən baş verən sonsuzluqla məşğul oluruq və çox şükür Allaha da çox gözəl, uğurlu nəticələrimiz var. Həkim endokrinoloq Aytən Babaxanovanın sözlərinə görə, hazırda bir çox xəstələrdə aşkarlanan qalxana bənzər vəz yodla qidalanan orqan olduğu üçün onu yaradan səbəblərdən başlıcası yod çatışmazlığıdır. Xəstəliyin müalicə üsulu isə onun növündən asılı olaraq təyin olunur. Təbii ki, medikamentoz müalicə aparılır. Bəzən elə bir növ var ki, heç bir medikamentoz müalicəsi aparılmır, yəni dərmanı nəzərdə tuturam. İndividual xəstəliyin ağırlaşmasından, səviyyəsinə, növündən asılı olaraq müalicə taktikası təyin edilir. Adətən müalicə üsulu ilə qalxana bənzər vəzi müalicə edən həkim endokrinoloq əməliyyata nadir hallarda ehtiyac duyulduğunu deyir. Həqiqətən nadirdir. O da düyünün çox böyük ölçüsü olan halda ən azı 3,5 santimdən yuxarı 4 santim yəni olan halda ikincisi də digər bir başqa bir, yəni onkoloji, digər bir təhlükə yaradan səbəb olan halda əməliyyat olunur. Qalan heç bir halda zobda əməliyyat məsləhət olunmur. Aytən Babaxanovanın xəstələrə müalicə kursu bitdikdən sonra da zəruri tövsiyələri olur. Hər xəstədə individual tövsiyələr icra olunur. Müəyyən xəstələrə yodlu məhsulların qəbulunu məsləhət görürəm. Müəyyən xəstələrə isə əksinə yoddan uzaq olmalarını məsləhət görürəm. İndividual xəstəlikdən asılı olaraq tövsiyələr də tamam fərqlənir. Siz də sağlamlığınızla bir addım öndə olmaq istəyirsinizsə, zamanında doğru ünvana üst tutun.